Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistan Silahlı Qüvvələrinin Basarkeçə, İstisu, Qarakeçə və Göruz yaşayış məntəqələri istiqamətində yerləşən bölmələri tərəfindən Azərbaycan ordusunun Daşkəsən, Kəlbəcər və Laçın rayonları ərazisindəki bəzi mövqeyləri, sığınacaqlar və dayaq məntəqələri, müxtəlif çaplı silahlar, o cümlədən mina atanlardan intensiv atəşə tutulub. Bu barədə Oxu24.com Müdafiə Nazirliyindən məlumat verilib. Qeyd olunub ki, nəticədə şəxsi heyət arasında itkilər var. Həmçinin hərbi infrastruktura ziyan dəyib. Bildirilib ki, Ermənistan Silahlı Qüvvələrinin təxribatının və ölkəmizin ərazisinə və suverenliyinə qarşı hərbi təhlükələrin qarşısının alınması, hərbi qulluqçularımızın o cümlədən Kəlbəcər və Laçın rayonları ərazisində infrastruktur işlərinə cəlb olunmuş mülki işçilərin təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə Azərbaycan ordusunun bu istiqamətdə dislokasiya olunan bölmələri tərəfindən qəti cavab tədbirləri görülür.